Bismillah, elhamdülillah, vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'de. Değerli Müslümanlar, Ucu Allah öz kitabında Nəhl suresinin 17. ayəsində belə buyurmuşdur. Ve in ta'uddu ni'metallahi la tuhsuha. İnnallaha la gafurun rahim. Buyurmuşdur ki, əgər siz Allahın nemətlərini saymaq istəsəniz, onu sayıb qutara bilməzsiniz. Və həqiqətən də Allah bağışlayan rəhimlidir. Abdurrahman Əs-Sa'di rahimehullah buyurur ki, əgər insan şükür etmədən mücərrəd Allahın nemətlərini saymaq istəsə, saysa, onu sayıb qutara bilməz. Üstəlik də Allahın bu nemətlərinin şükrünü verə bilməz. Çünki Allah, uca Allah qullarına saysız hesabsız nemətlər bəxş eləmişdir. Hər bir anda, hər bir nəfəs alanda zahiri və batini nemətlər bəxş eləmişdir uca Allah. Və Allah azə cəllə cürbəcür nemətlər qullarına bəxş etmişdir ki, hansı ki qullar buna onu bəzilərini bilir, bəzilərini isə bilmir. Və bununla beraber uca Allah həm onlardan da bəlaları, müsibətləri dəf edir. Və bunu da Abdurrahman Əs-Sa'di rahimehullah buyurur ki, heç qul bunları da bilmir. Yəni bunları da sayıb qutara bilməz. Və Allah həqiqətən də bağışlayan rəhimlidir. Ona görə ki, qul bu boyda, yəni bu cür nemətlərə qarşı olaraq az şükür edir. Amma Allah azə cəllə bu az şükürlə qullarından razı qalır. İbn Bəz rahimehullah buyurmuşdur ki, uca Allah qullarına cürbəcür nemətlər bəxş etmişdir. Həm dinlərində, həm dünyalarında. Ona görə də qulun üzərinə vacibdir ki, Allaha həmd etsin, ona sana etsin, onu tərifləsin. Verdiyi Allahın ona bəxşişlərə görə, ona verdiyi ehsana görə. Və insan yəni bu nemətlərin qədrini bilməlidir. Çünki Allah azə cəll ona əzəmətli nemətlər bəxş etmişdir. Misal olaraq sağlamlıq neməti, afiyyət neməti, İslam neməti, mal dövlət neməti, övlad neməti. Əgər insan bu nemətlərin artmasını istəyirsə, şükürü artırmalıdır. Çünki uca Allah öz kitabında buyurmuşdur ki, Ləin şəkərtum ləəzidənləkum. Əgər siz şükr etsəniz, uca Allah sizin üçün artırar. Və buna görə də insan öz nemətləri, üzərində olan nemətlərin artmasını istəyirsə, Allaha şükrünü çoxaltmalıdır. İbn Hüseymin rahmetullah aleyhi buyurmuşdur ki, insan yemək yedikdən sonra, içdikdən sonra Allaha həmd etməlidir. Yəni əlhəmdülillah deməlidir. Çünki uca Allah qulundan razı qalır əgər qul belə edərsə. Və insan ona görə hər yemək yedikdə, içdikdə Allaha həmd etməlidir. Əlhəmdülillah deməlidir, şükr etməlidir. Və insan nə qədər Allaha şükr etsə, yenə də azdır. Ona görə də uca Allaha dua edirəm ki, bizi həqiqi şükr edən qullarından etsin. Subhanəkallahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu eleyk.